Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülker Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Bakıda özəl klinikada faciə. Yardım göstərilmədi, öldü. Bakıda özəl klinikalardan birinin qarşısında faciəvi hadisə baş verib. Sosial şəbəkələrdə metronun 20 yanvar stansiyası yaxınlığındakı yeni med klinikasının önündə yaşlı kişinin ağır vəziyyətdə olması və ona yardım göstərilməməsinin görüntüsü yayılıb. Hadisə şahidinin sözlərinə görə, vətəndaşlar dəfələrlə klinikadakı həkimlərə kömək etmələri üçün müraciət etsələr də ilkin tibbi yardım edən olmayıb. Ürəyi dayanan şəxsə ilkin tibbi yardımı vətəndaşlar göstərib, ancaq bunun köməyi olmayıb. Bundan sonra onlar təcili tibbi yardıma zəng ediblər, ancaq təcili tibbi yardım maşını da hadisə yerinə gəlməyib. Vətəndaşlar özləri onu yaxınlıqdakı Respublika Klinik Xəstəxanasına aparsalar da, kişi yolda keçinib. Bakıda tıxac 20 gün davam edəcək. Sərnişinlər paytaxta piyada gəlir. Bugün səhər saatlarından etibarən Sumqayıt-Bakı yolunda böyük tıxaca səbəb olan Bakı Beynəlxalq Avtovağzalı Xırdalan dairəsində aparılan işlər hələ təxminən bir aya qədər davam edəcək. Bu sözləri Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli söz gedən yolda aparılan işlərlə əlaqədar həmin istiqamət üzrə hərəkətin qismən məhdudlaşdırılması səbəbindən yaranan böyük tıxacdan danışarkən deyib. Anar Nəcəfli bildirib ki, təmir hələ yeni başlayıb və mərhələli şəkildə davam edəcək. Təmir davam etdikcə hissə isə müəyyən məhdudlaşdırmalar olacaq. Hazır ki, məhdudlaşma 2-3 gün çəkəcək. Ümumi yolda işlər 2 həftəyə qədər davam edəcək. Yəni avtovağzaldan Xırdalan dairəsinə kimi, sonra isə əks istiqamətdə başlanılacaq. O da təxminən 2 həftə davam edəcək. Ümumilikdə bir aydan bir qədər az müddətdə tamamlanacaq. Təxminən 20 günə bütün işlər yekunlaşacaq deyə Anar Nəcəfli bildirib. Səbalidə dövləti belə dolandırırlar. Eyni ərazini dövlətə ikinci dəfə satırlar. Səbail rayonu 2-ci Səlyan dairəsi adlanan ərazidə aparılan qanunsuz tikillər barədə maraqlı məlumat var. Ərazidə yaşayan sakinlərin verdiyi məlumata görə, buradakı qaz doldurma məntəqəsinə paralel küçədə 2014-cü ildə dövlət tərəfindən haqqı ödənərək sökülən evlərin yerində yeniləri inşa olunmağa başlayıb. Məlumatda deyilir ki, 2014-cü ildə Avropa oyunları ilə əlaqədar yol tikintisi məqsədi ilə sözgedən ərazidə yaşayan sakinlərə evlərinin 1 kvadrat metrinə görə 1500 manat kompensasiya ödənib və əhali buradan köçürülüb. Bundan sonra ərazidə söküntü işləri aparılsa da bir müddət sonra proses müvəqqəti olaraq dayandırılıb. İddia olunur ki, bu ilin aprelindən başlayaraq fürsətdən istifadə edən bir qrup makler Səbail rayon icra hakimiyyəti ilə əlbir olaraq həmin ərazidə yenidən evlər inşa etməyə başlayıblar. Məqsəd isə bu gecə qonduları köhnə adı ilə yenidən dövlətə satmaq və küllü miqdarda gəlir əldə etməkdir. Bu gecə əməliyyatlarından icra başçısı Eldar Əziz Doğun xəbəri olub olmadığını söyləmək çətindir. Ancaq sakinlər bildirirlər ki, cəmi 2 gecəyə tikilən və ümumi sahəsi 500-700 kvadrat metr olan evlərdə görüntü üçün artıq sakinlərdə yerləşdirilib. Bakıda yüksək vəzifəli şəxslərlə vəzifə alveri. Həbsdə olan polkovnikin cinayət işi üzrə növbəti məhkəmə iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində dələduzluqda təqsirləndirilən Sahib Şükürovun cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə şahid qismində Qədir Soltanov dindirilib. Onun da adı bu cinayət işində keçdiyi üçün axtarışa verilib və həbs edilib. Qədir Soltanov təqsirləndirilən Sahib Şükürovla bir məhəllədə yaşadığını deyib. O, heç kimi işə düzəltmədiyini və kimdənsə bunun qarşılığında almadığını söyləyib. Daha əvvəl də dələduzluq ittihamı ilə məhkumluq həyatı yaşadığını deyən Qədir Sultanov həbsdən çıxdıqdan sonra Sahib Şükürovla görüşdüyünü bildirib. Təqsirləndirilən şəxs isə Qədir Sultanova 2 dəst brilliant verdiyini deyib. Qədir Sultanov buna etiraz edib və qışqırmağa başlayıb. Daha sonra Qədir Sultanov məhkəmə zalından çıxarılıb. Bildirək ki, Qədir Sultanov da bu iş üzrə təqsirləndirilir və onun barəsində də dələduzluq maddəsi ilə cinayət işi açılıb. Məhkəmə iclası iyulun 4-də davam etdiriləcək. Azərbaycanlı diaspor nümayəndəsinin qətli barədə şok iddia. Dünən Türkiyədə Azərbaycanlı iş adamı və Ukrayna Azərbaycanlılarının Birləşmiş Diasporu İctimai Təşkilatının Lvov Regional Bölümünün rəhbəri Məcid Nuxuyevin cəsədi tapılıb. Mərhum ermənilərə qarşı açıq fəaliyyəti ilə tanınıb. Belə ki, Nuxuyev 2016-cı ildə Ukraynanın Lvov şəhərində Kung Fu və Uşu üzrə Avropa çempionatı zamanı ermənilərlə azərbaycanlılar arasında baş verən davadan sonra gərginlik artan bir zamanda aktivliyi ilə seçilib. İddia edilir ki, Məcid Nuxuyev
fəaliyyətinə görə ermənilər tərəfindən qətlə yetirilib. Eyni zamanda qeyd edək ki, o Antalyanın Finikiya bölgəsində portağal ticarəti ilə məşğul olur. Bu səbəbdən rəqiblərinin də Nuxuyevin ölüm hadisəsində əlinin olduğu istisna edilmir. Faktla bağlı araşdırma aparılır. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.